Привет. Mən Fidan Türksoy. Gəl bu sözləri öyrənək və cümlə quraq. Этот месяц bu ay. В этом месяце bu ayda. Когда sualına cavab verəndə. До этого месяца bu aya kimi. С этого месяца bu aydan. Məsələn, bu aya kimi o bizimlə qalırdı. До этого месяца он жил və yaxud она жила с нами. Bu aydan mən burada işləyəcəm. С этого месяца я буду работать здесь. Əzizlərim, əgər siz sizə lazım olan cümlələri müəllimsiz, harasa getmədən bilmək istəyirsiniz, öyrənmək istəyirsinizsə, mütləq ikinci kitabımı əldə edin. Çox sərfəli qiymətə. Daha ətraflı məlumatı aşağıda qeyd etmişəm.